Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli Soydaş izləyiciləri. Bugün Soydaş proqramında cəmiyyətimizin düşdüyü ağır durumda fəlsəfəsizlik, nəzəriyyəsizlik haqqında danışacağıq. Niyə məhz bugün cəmiyyət olaraq, toplum olaraq, bəzən dövlət olaraq ağır problemli dönəmlərdən keçirik, bəzən də keçə bilmirik? Elə cəmiyyətimizdə yaşananlar, özəlliklə bizim bir Qarabağ dərdimiz var, tarix Azərbaycan coğrafiyasının paramparça olan bölümləri var, paramparça olan millətimiz var. Bütün bu problemlərin bir də fəlsəfə və nəzəriyyə tərəflərini danışmaq istəyirik. Belə bu məqsədlə Soydaş proqramına çox hörmətli alimimiz, fəlsəfə elmləri doktoru Professor Əbləsən Abbasovu dəvət etmişik. Əbləsən müəllim, xoş gördük. Xoş gününüz olsun. Əbləsən müəllim, bugün sizi eşitmək istəyirik. Mən verilişin əvvəlində də dedim, cəmiyyətimizin belə bir azınacaqlı duruma düşməsində nəzəriyyəsizlik və fəlsəfəsizlik özünü nədə göstərir? Bax, bununla başlayaq söhbətimizə. Bir mənalı deyə bilərəm, Kürfət müəllim, bu ümumiləşdirsək, belə bu son 30 ildə o ortaya çıxan neqativlər və onların buraxdığı o ağır izlər, hansılar ki, bugün də davam edir və bugünkü o elə də xoşa gəlməyən o durumun özü bu bir mühüm səbəblə bağlı olubdur. O səbəb də əsasən bu nəzəriyyəsizlikdən irəli gəlibdir. Yəni, siyasətin, fəaliyyətin, fəlsəfəsinin olmamasından, nəzəri sistemin olmamasından, yəni, qərarlaşmış, etibarlı, optimal bir fəaliyyət fəlsəfəsinin, fəaliyyət nəzəriyyəsinin olmaması bu illər boyunca çox mənfi təsirini göstəribdir. İstər ayrı-ayrı siyasi partiyalar səviyyəsində, ayrı-ayrı siyasi aktorlar səviyyəsində, bütöv cəmiyyət səviyyəsində, bütövlükdə idarə etmə sistemi səviyyəsində, bax, bu yararlı praksiologiyanın, belə deyək də, fəaliyyət fəlsəfəsinin olmaması, o olduqca çox böyük ziyanlar verir və bir də həmən ziyanı verməkdədir. Yəni, bu olmayanda da, bilirsiniz, bütövlükdə cəmiyyətin həm ayrı-ayrı sahələr üzrə o trendləri müəyyənləşdirmək, ayrı-ayrı sahələr üzrə gediş xəritəsini müəyyənləşdirmək, proseslərin mərhələsini, səbət nəticələrini müəyyənləşdirmək, vasitələrini çətin olur. Eyni zamanda bütövlükdə cəmiyyət dövlət üçün o ümumi megatrendi, yəni cəmiyyətin, dövlətin simasını, gediş vektorunu müəyyən eləyən megatrendi müəyyənləşdirib, ona rəyət eləmək mümkün olmur. Bu problem də özünü çox belə bariz sürətli göstərir. Ayrı-ayrı faktlarda da biz bunu ilbəil həmişə görmüşük. Yəni, hətta ayrı proseslərin, hadisələrin, ayrı-ayrı şəxsiyyətlərin dəyərləndirilməsində də bu özünü göstərir. Yəni, biz bir növ 21-ci əsrdə də belə məcburuq çox vaxtı bu olmadığına görə, bu ağ-qara məntiqi ilə, lap belə primitiv, formal məntiq, lap ibtidai formal məntiq yanaşması ilə prosesləri, hadisələri, insanları, şəxsiyyətləri qiymətləndiririk. Və hətta öz fəaliyyətimizə də tənqidi yanaşa bilmirik. Öz fəaliyyətimizi də biz, belə deyək, lazımınca adekvat qiymətləndirə bilmirik. İlk növbədə mən bu idarə etmə sistemində mühüm vəzifə daşıyanları nəzərdə tuturam, siyasi arenada fəaliyyət göstərənləri nəzərdə tuturam. Əlbəttə ki, bunlar ilk növbədə, bax, bu məsələdə daha ehtiyaclıdırlar. Əfsuslar ki, hələ ki, bizdə belə bir tendensiya davam edir ki, yəni bir kamil nəzəriyyə olmadan da siyasət yer etmək olar, idarə etmə həyata keçirmək olar, hətta islahat həyata keçirmək olar. Bilirsən müəllim, sözü müvəqqəti olaraq sizin yazıları izləyirik. Yazılarınızın birində deyirsiniz ki, ən sərt dönəmlərdə bəşəriyyəti
xilas eləyən, onu inkişaf etdirən məhz fəlsəfə olub. Təbii ki, fəlsəfənin tarixi də, bəşəriyyətin tarixi də Sokratdan, deməli, fəlsəfənin atası sayılırdı aşağı yuxarı və yaxud da Emmanuel Kant'ın düşünmə cəsarəti olsun, bircə kəlməsi və bircə cümləsi belə bəşəriyyətin istiqamətləndirilməsinə dərəcə rol olun. Müasir fəlsəfədə Martin Heidegger çox məşhurdur. Yəni, bugün bizim üçün çatışmayan fəlsəfə, yəni cəmiyyətdə o düşünmə cəsarəti olsun Kant'ın dediyinə adekvat, niyə fəlsəfə fikirlər formalaşmır? Bax, siz fəlsəfə filosofsuz, fəlsəfə elmləri doktorusuz. Bax, cəmiyyətə bu düşüncəni verməkdən ötürü nə mane olur sizə, bax, bugün? Niyə cəmiyyət düşünmür? Bilirsiniz, şəxsən mənim özümə gələndə maniyələr çox olub, ancaq bunlara baxmayaraq, mən o zərri bildiyimi eləmişəm. Məndə açıq deyim, nə namizədlik tədqiqat işim, nə doktorluq tədqiqat işim o dərəcəni almağa həsr olunmayıb. Elə bax, bu məsələlərə həsr olunub. Yəni, mahiyyə bu işləri görmək üçün olubdur. Və o yolda da o çox böyük ağrılar, zəhmətlər, belə maniyələr keçmişəm. Çətinliklər də olsa, o müəyyən belə indi qeyri təvəzzükarlıq da olsa, deyim ki, müəyyən nailiyyətlər əldə etmişəm. Yəni, o... Siz fərd olaraq edəmişsiniz, elə deyil mi? Bəli, əlbəttə yaxşı olar ki, məsəl üçün, bu tədqiqatçının, alimin belə məsələlərdə arxasında dövlət də yansın, bütövlükdə cəmiyyət də yansın, o aparıcı siyasi figurantlar də yansınlar, yəni maraqlı olsun. Adicə bir misal deyim bax sizə. Vaxtı ilə, yəni ki, bilərsiniz, belə esirdə, Sistem tədqiqatı, mütləq sistem tədqiqatları institutu var idi. Bu, demək olar ki, mən Azərbaycandan yeganə adam idim ki, cavan vaxt, 70-ci illərin axırlarından artıq mən o institutla əlaqəm var idi. Orada aparılan işlərindən çox yaxından tanışdığım var idi. Özüm o istiqamətdə tədqiqat apardım. O, belə çox dəyərli, samballı toplumlar buraxırdılar. Sistem tədqiqatları ilə bağlı. Orasını deyim ki, o institut haradasa Avstriyada yaradılmış sistem analizi institutunun bir növ təfəkkür fabriki kimi sayılırdı. Qaba o yaradılmışdı. Avstriyada o yaradılmışdı. Amerika-Rusiya proyekti kimi onun SSR tərəfdən əsas dəstək vericiləri Yuri Vladimirovich Andropov olmuşdu, bir də Aleksey Nikolayeviç Kosygin. Niyə məhz təhlükəsizlik sisteminin nəzarəti altında olmalı idi o fikir? O iki nəfər dəstəkləmişdilər Amerika ilə bir yer Avstriyada yaranmışdı. O da oyun üstündə yaranmışdı ki, Roma klubunun bir növ davamı kimi orada. Moskvada da sonra yaratmışdılar. Mütləq Sistem Tədqiqatları İnstitutu. Onun da direktoru da Cermin Qrişyan idi. Kosyginin kürəkəni idi. Cermin Qrişyanın da atası özü çox nüfuzlu, təsirli belə general leytinant KQB idi. KQB-nın general leytinantı idi. Yəni, dediyim o idi ki, orada çox ciddi figurantların vasitəsi ilə. Özünüz bilirsiniz ki, da Sovet o elitasında, idarə etmə sistemində, Aleksey Nikolayeviç Kosygin də çox samballı figur idi, Yuri Andropovdur. Azərbaycandan o institutda demək olar ki, məndən başqa ikinci bir adam yoxdur. Mən də ora öz yolumdan getmişdim, çünki mənim üçün maraqlı idi. Mən tədqiqat... Neçənci il idi? Bu 70-ci illərin axırlarından mən artıq oraya gedirdim. Elə 70-ci illərin axırlarında da təxmini yaranmışdı, 76-da səhv eləmirəm, o institutu yaranmışdı. Mən haradasa 77-78-dən artıq var idim, çox intensiv. Bunu niyə gətirirəm? Özümlə bağlı demirəm. Orada mən nəyə müşahidə elədim? Məsəl üçün, orada bir sürə belə erməni mənşəllər var idi. Mən hiss eləyirdim, onların arxasında dövlət deyər. Yəni, onlar orada bilgilənirlər, öyrənirlər və s. Sonra onlar müəyyən strukturlarda ya Moskvada, ya Nizqada, ya
Ermənistan özündə müəyyən strukturlarda yerləşdirilirlər. Yəni, bunlara bir növ geniş, həm müdafiə baxımından, həm belə dəstək baxımından geniş imkanlar verir. Mənim yadımda da Ağambeganın özü ora gəlib gedirdi. Çox maraqlıdır. Arxasında dövlət dayanırdı, 42 yaşında bütün o dəstəklər vasitəsilə bu akademik oldu. Niyə? Həmin sonra da Qarbaçovun hakimiyyəti niyə sizi dəstəkləmədi? Sonra o yenidən qurma dövründə Qarbaçovun, sonra post perestroka dövründə də ora gələn o cavan adamların əksəriyyəti sonraki o proseslərin əsas figurantları oldu. Həmin məktəbdən çıxanlar. Həmin o Avində, o Friedman'da, ondan sonra Ağambeykan həm də müşaviri olmuşdu. Bəli, Qarbaçovun bəli. Grefdə, ondan sonra Kudrində, bax bu Çubaysdə gəldi gedir. Yəni, bu, o insanlar idi ki, bunlar, bilirsiniz mi, orada yeni bir xüsusi metodologiya, belə mən dediyim ki, bir yeni epistemoloji bilgi verilirdi. Bu çox maraqlı, fundamental bilgiydi. O bilgiyə sahib olmaq üçün də insan məcbur idi ki, müxtəlif sahələrdə fundamental bilgi əldə eləsin ki, ona çatsın. Ancaq mən, məsəl üçün, yegan adam idi, buna baxmıraq ki, mən əldə elədiyim bilgi heç mənim müdafiə eləməyə imkan verməliyim. Belə çıxır ki, Kənar... Əbəsən bəy, professor, 70-ci illərin tendensiyası bəs bu gündə hakimdir cəmiyyətə. Yəni, fəlsəfənin, düşüncənin qarşısına sədd qoyulmaz. Amma bizim tariximizdə 100 il bundan qabaq, mən məsələn, Cumhuriyyət tariximizdə nəzər salıram. Məhəmməd Əmir Rəsulzadənin milli təsanüd nəzəriyyəsi var, solidarizm var. Yəni, Cumhuriyyət tariximizə baxanda nə qədər qürur duyuruqsa, bugünkü günümüzə baxanda fəlsəfəyə qarşı, düşüncəyə qarşı bir o qədər sanki səlib yürüşünə çıxıblar. Bax, siz yazılarınızın birində cəmiyyətin etibarlı praksiologiyaya ehtiyaclı olmasını qeyd edirsiniz. Yəni, səhv etmirəmsə, fəaliyyətlərin fəlsəfəsidir praksiologiya. Bax, onu bir bizim izləyicilərimiz üçün açardınız. Niyə etibarlı praksiologiya bu cəmiyyətə nə verə bilər? Bilirsiniz, Rüfət mənim, bax, hamı bunu sübut etiyyət yoxdur. Bütün cəmiyyətdə siyasi spektrda, yaxud elə qeyri-siyasi spektrda olanlar ham tez-tez demokratiya arzusunda, düzdür mü? Demokratiyanı şüar ediblər. Və yaxud mütərəqqi vətəndaş cəmiyyəti, hüquqi dövlət. İndi siz özünüz fikirləşin, əgər biz hansısa praksiyoloji malik deyilsə, heç vaxtı bunları... Reallaşa bilməz. Reallaşa bilməz. Niyə görə? Niyə? Ona görə reallaşa bilməz ki, bilirsin, bu istər hüquqi dövlətlə bağlı, demokratiya ilə bağlı, vətəndaş cəmiyyəti ilə bağlı, o bəşəri bilgi elə də asan əldə olunub hansı cəmiyyətə tətbiq eləmək mümkün deyil. Yəni, bir ilahi qadağa var. Bu, belə bir fundamental bəşəri sərvəti kimsə asanlıqla götürüb, özü üçün istifadə edə bilməz. Bu, dərmən deyil ki, bizə şpirisə doldurasan, gətirəsən, hansısa cəmiyyətin bədəninə yerdəsən. Yəni, ilahi bir qadağa nədir? Yəni, haramçılığa imkan verilmir. Söhbət onunla gedir ki, bu həmən toplum, onun öncül insanları, belə deyək, yaradıcı azlıq heç olmasa, o olan bəşəri bilgini istifadə etməklə özü üçün onun əsasında o yeni fəaliyyət fəlsəfəsini yaradır. Yəni, hüquqi dövləti yaratmaq üçün. Bu nə üçün? Çünki, məsəl üçün, demokratiya yaxud hüquqi dövlət, o səciyyə, yerli coğrafiya, o toplumun özünün xüsusiyyəti, o lokal məqamlar nəzərə alınmadan mümkün deyil onu siz tətbiq eləyəsiniz. Biz ancaq biz önü öyrənməmişik. Biz öyrənməkdə bir növ öyrənmək üçün də tənbəllik eləyirik. Faktiki olaraq biz neçə illərdir hələ öz cəmiyyətimizi, toplumumuzu bilmirik. Biz hətta balaca bir Azərbaycanda nə umumi səviyyədə, nə ayrı-ayrı belə deyə zonalar, rayonlar səviyyəsində biz o əhalinin
mental xüsusiyyətlərini öyrənməmişik. Bu öyrənməmişiksə necə bu düzüb qoşa bilərsiniz? Çünki niyə görə deyirəm? Bilirsiniz Rüfət müəllim, demokratiyada hüquqi dövlət bu özünü təşkilatlanmadan keçir. Özünü təşkilatlanma hər bir cəmiyyətdə, hər bir xalqda, millətdə özün içindən gəlir. O təbii tellər, şartlar, təbii o belə qanuna uyğunlaşmış xətlər nəzərə alınmadan, sən onu üzə çıxartmadan heç cür sən orada demokratiya biraz dəqiqləşdirək bunu Əbləsən müəllim. Həmin yazıda həmin etibarlı praksiologiya ilə bağlı belə deyək, həyəcan siqnalı çalanda qeyd edirsiniz ki, bir-iki məmurun həbs olunması və yaxud da ram edilməsi və yaxud da ki, islahat anonslarının verilməsi, yəni o siyahını uzatmaq olar. Bununla cəmiyyət belə çıxır. Vəziyyət düzələ bilməz cəmiyyət istədiyimiz kimi bu köklü fayda vermək olmaz cəmiyyətə. Bax, nə etmək olar ki, bax, etibarlı praksiologiyadan söhbət gedirsə, nə etmək olar ki, cəmiyyətdə bax, islahatlar yaransın, Azərbaycanda bu real demokratik düşüncə formalaşsın. Bəlkə bunu biraz da millətin dilinə deyək, bəlkə bir real insanların fəlsəfi dilinə yox, biraz da elin dilinə desək, necə onu çatdıra bilərik biz izləyicilərimizə? Bəlkə o elə bir fəaliyyət fəlsəfəsi olmalıdır ki, o İbtidaisindən, əvvəlindən aqressiya, didişməyə, kinə küdürətə xidmət eləməz. Bu tarix göstərir ki, o toplumlar ki, hansılar ki, bu belə deyək, daxilən özündə aqressivlik, yersiz müdaxilə, o göbutluq, insan suverenliyini, şəxsiyə suverenliyini tapdalayan, hesablaşmayan, yanaşmaları ələ atırlar. Son nəticədə onlar nə demokratiya qura bilirlər, nə hüquqi dövlət qura. Bu coğrafi şəraitlə bağlıdır. Nə ilə bağlıdır bu millətlər? Yox, müxtəlif səbəblər müxtəlif olur. Bilsin, gərək özün, o toplumun özü öz fəaliyyəti üçün nəzəriyyə qazansın. Kənardan transfer olunmuş nəzəriyyə nə qədər yaxşı olsa da, hətta o dövləti hansısa bir zamanadan sonra çox böyük məşəqqətlərə uğrada bilər. Mən adicə deyim ki, biz yaxın illərdə Ərəb ölkələrini götürək. Ərəb ölkələrində fikir verdinizmi? Artıq Esir dağılığından sonra mən bilirdim ki, ölkələr çox ağır günlər yaşayacaqlar, bəlkə dağılmaq. Niyə görə? Çünki onlar özlərinin siyasətin, idarə etmənin fəlsəfəsi Kremldən transfer olunmuşdur. Müəyyən belə deyək də, elə bil ki, gözünə ərəb spesifikası, ədviyyət qatmışdılar. O, istər yarı avtoritar, tam avtoritar və s. o rəngindən, çeşindən asılı olmayaraq, əgər o regionun, o dövlətin, o ölkənin özünün qazandığı, ortaya qoyduğu metodologiya yoxdursa, epistemoloji bir sistem, fəaliyyət əsası yoxdursa, onun yaşamaq, mövcud olmaq və xüsusən də önəmli yer tutmaq ehtimalı demək olar ki, sıfıra bərabər olur. Hansısa zamanda o təhlükə onu gəlib, bax fikir verin, İraqda Ərəb sosializmi. Liviyada Ərəb sosializmi. Bunun kökü, bilirsinizmi, Kremldən transfer olunmuşdu. Misirin özündə. İran İslam inqilabını da elə yani, o prizmadan yani, dəyərləndirə bilər. Bu tarix göstərir, bilirsinizmi, o başqasının atında uzağa getmək mümkün deyil. Gərək bunu, əvvəlcə dediyim kimi, o ilahi bir güc var. Gərək o fəaliyyətin, o nəzəri, ideal konstruksiyasını millət, dövlət, xalq özü qazanı ortaya qoya. Bu yoxsa dayanıqlı olmur. Fikir verin, Amerika niyə belə deyirik ki, belə çox möhkəm, təsirli, gücə, davamlı belə inkişafa malik ölkədir. Onların qurucuları birinci nəyə fikirləşiblər? Görün, necə bunlar? Birinci böyük fundamental biliyə malik olan adamlar olublar. Hədsiz dərəcədə də, belə deyək də, o millətlərini, o umumi mahiyyəti tamı sevən, hörməti olan insanlar olub, böyük məsuliyyət altında olublar. Bunlar birinci növbədə onu düşünüblər ki, biz
İngiltere'den biraz, Almanya'dan biraz, Fransa'dan biraz, çok da müxtəlif bölgelerden insanlar gelipti. Oradan buradan bir şey götürmekle biz ortaya büyük mühteşem devlet yarı koyabilmərik. Ve bunlar ona göre Amerika'da o felsefi pragmatizm yaranır. Ne ettiler bəs? Ha? Ne ettiler? Tutak ki Amerika'nın yani bunların Amerika'nın elə bir qüdrətli, bir möhtəşəm səviyyə qalxmasında həmən özlərinin əziyyət çəkdiyi, öz mütəfəkkirlərinin əziyyət çəkdiyi və bunların dəyərləndirdiyi, fəaliyyətə qəbul etdiyi fəlsəfə möhtəşəm rol oynayıb. Yəni, öz, belə deyək, də, sadə deyək, öz fəlsəfələrini yaradılar. Bəli, bəli, mən də açıq bir gün yox, mən ən az bir 30 il bundan qaba o məqsədi qoydum ki, bu yeniləşən dünyada, bu müstəqilliyini qazanan Azərbaycan, bu bir müəyyən fəaliyyət koordinatı, vektoru, megatrendi olmasa, fəlsəfəsi olmasa, bu belə yaşasa da çox ölmədirilir sürətdə də belə Sudan kimi, Somali kimi, belə o geri qalmış bir-birini didib tökən ölkələr. Bizi o tarihi gözləyirmi? Əgər mən dediyim məsələ olmasa gözləyir. Dediyiniz tam, əgər qalsa. Dediyiniz tam nədir? Tam statuslu, tam o müqəddəratı. Bax, onu mən istəyərdim bir də dilinizdən eşidəm. Yəni, söhbət orada ondan gedir ki, necə o Amerikada, məsələn, biz təhlilləsək o qurucuların fəaliyyət. Onlar ayrı-ayrı hissəciklərin maraqlarını yox, keçici maraqları məsələn, yox. Məsələn, belə paralel aparaq. Ayrı-ayrı partiyaları yox, dövlətin. Dövləti. Tam dövlətdir. Tor, elə mi? Umut torpağım, xalqın, vətənin, xalqın. Yəni, əgər bunlar təmin, bunlar qan edici formada bu tamın mahiyyəti, maraqları təmin olunursa, o hissəciklər də öz yerini tapırlar. Hissəciklərin də marağı ödənilir. Əgər ümumi tama hörmət olmursa, ayrı-ayrı hansısa bir lap belə imtiyazlı bir hissəciklər qrupuna hörmət olunursa, onların marağı görürsə, o mütləq, o dövlət yaşamaq üçün mütləq diktaturiya əl atmalıdır. Başqa, çünki, bilirsinizmi, bütövlükdə cəmiyyətin bütün tərəflərinə, o bütün kateqoriyalara, yaradıcı insanlara, yaradıcı sosial qruplara fəaliyyət imkanı verilməyəndə mütləq orada demək təqzib etmə baş verir, inkar baş verir. Maraq daşıyıcıları etiraza qalxırlar. Onun etirazını, narahatçılığını sən yalnız diktatura vasitəsilə, avtoritarizmlə çıxarda bilərsən. Orada da artıq demokratiya qurmaq, hüquqi dövlət yaratmaq, vətəndaş cəmiyyəti yaratmaq ideyası ortadan çıxır. Yəni, dövləti yalnız sən belə deyək, totalitar sərt usullarla yaşada bilərsən. Tutalım, məsəl üçün, indi o götürək, məsəl üçün, o Stalin dövrünü. O nəzəriyyənin özündə orada imperativlər başqaydı, ancaq Stalinin böyüklüyü oradaydı ki, dövlət xadim kimi. O nə eləyibsə nəzəriyyəyə uyğun eləyibdi. Ümumiyyətlə, tək-tək tarixdə adamlar kimlər var idi Stalinin yanında? Hə? Yəni, o həmən o nəzəriyyə, ancaq o nəzəriyyə, demək, o tək-tək adamlardan olub. Əslində, Hitler özü də Nietzsche-dən qaynaqlanırdı, elə deyilmi? Nietzsche-də başqaları da var, indi o ayrıca mövzudur. Şübhəsiz, yəni hər bir hakimiyyətin yanında bir fəlsəfi fikir formalaşmalıdır. Yəni, hətta qısa müddətdə də bir o nəsə nail olmaq çox çətindir. Məsəl üçün, Hitler-də də bir hissəciyə tama yox. Mahiyyətcə götürəndə onun da nəzəriyyəsi bir hissəciyə demək sökənirdi. Məsəl üçün, bir irqə, bir etnosa. Tutalım, Stalinin rəhbər tutduğu o marksizmdən gəlir. O da fəhlə sinifini, o diktatoriya sökənirdi. Yəni, burada bir fundamentalizm var. Ayrı hissəciklərə fiksasiya olunan, belə deyək, tama yox, ayrı-ayrı, belə deyək, sosial qrupamı, ayrı etnosamı müncər olunan, onu əsas hədəfdə saxlayan, onun maraqlarından çıxış eləyən nəzəriyyələr. Onlar heç vaxtı demokratiyaya
qura bilməz. Yəni bayaq Amerika təcrübəsini qeyd etdiniz ki, orada Amerika təcrübəsi ona görə ki, bütün o hətta mənşəcə müxtəlif Almaniyadan, Hollandiyadan, İspaniyadan, nə bilim Latin Amerikasından, Kanadadan, İngiltərənin özünə gələn adamlar müxtəlifliyinə baxmayaraq, müxtəlif maraq daşıyıcıları olduğuna baxmayaraq, bu böyük insanlar başa düşüblər ki, biz elə bir paradigma qoymalıyıq ki, bütün maraqlar ödənilsin. Yaşayıb yaratmaq istəyən, ümumiyyə xeyir vermək istəyən hamısı iştirak eləsinlər. Və onun üçün bir fundamental fəlsəfə lazımdır. Gərək Azərbaycana, zaten birleşimizin sonuna yaxınlaşırıq. Qeyd edirsiniz ki, bizə evristik fəaliyyət fəlsəfəsi lazımdır ki, orada da söhbət konkret olaraq orijinal epistemologiyadan gedir. Yəni, sizin yazılarınızda buna rast gəldim. Bax, bu epistemologiyanın, praksiologiyanın daxilində mi olması lazımdır? Və yaxud da elə el dilində, mən yenə israrla demək istəyirəm ki, izləyicilərimiz üçün maraqlı olsun. Bugün Azərbaycan üçün o praksiologiya deyəndə, fəaliyyət fəlsəfəsi deyəndə və yaxud da ki, dediyimiz kimi, orijinal epistemologiya deyəndə nə nəzərdə tutulmalıdır? Və bugün Azərbaycanı mövcud durumdan çıxarmaqdan ötürü bunların vəhdəti necə özünü göstərə bilər? Anladıq, Amerika təcrübəsini də anladıq, Sovetlərin də yaşadığı tamı qoyub zərrəciklərin üzərində fokuslaşmaq, Almaniya təcrübəsini də gördük. Amma bugün bizim üçün problem Azərbaycan problemidir. Və bu Azərbaycan problemindən çıxmaqdan ötürü konkret olaraq siz bir filosof kimi nəyi təklif edirsiniz və nə etmək lazımdır? Mən istəyirəm verilişimizin sonunda bax bu mesajları verək. Çox təşəkkür edirəm Rüfət müəllim. Belə umumləşmiş şəkildə indi vaxtımız azdır. Mən bütün təfərrüatlarını çıxa bilərəm. Umumləşmiş şəkildə deyim ki, mən bu təklif elədiyim bu epistemoloji paradigmanı post-neoklassik epistemologiya bu termini mən belə adlandırmışam. Yəni iri planda böləndə klassik paradigmalar olub, sonra neoklassik, bu sonra post-neoklassik. Ona görə post-neoklassik dövrləşməyə gələndə elmdə ümumiyyətlə belə deyək, geniş planda 4 dövrləşmə epistemoloji paradigmaları bölmək olar. İçində çox da çeşidlər, ancaq deməkdir, klassikaya qədər ki, klassik, neoklassik və post-neoklassik. Onu tarixlə böləndə necə olar? Məsələn, klassik dönəm... Məsəl üçün, tutalım, klassikaya qədər ki, tutalım, məsəl üçün, Platon, Aristotel dövrdür. Çox maraqlıdır, mən o dərinliklərinə kimi işləmişəm. O klassikaya qədər ki, dövrdə demək olar ki, sonraki o dövrlərin elementlərini daşıyırlar, elə bil ki. Müəyyən üzvü sürətdə, klassikanda, neoklassikanda, post-neoklassik. Ona görə mən post-neoklassik bu paradigmanı yaradanda və onun müstəvisində post-neoklassik praksiologiya fəlsəfəni yaradanda mən yeri gəldiyində vaxt aşırı, məsəl üçün, yenə də məcburum Sokrata müraciət edirəm, Platona, yəni o qədim mütəfəkkirlərə müraciət edirəm. Çünki müəyyən elementlər orada var. Eyni zamanda klassik dövr. Tutalım, məsəl üçün, klassik dövr, Newton, Leibniz dövr, klassik dövr. Məsələn, şərq fəlsəfəsində İbn Rüşdü klassik dönəmə aid etmək olar mı? İbn Rüşdü. O daha çox, belə deyək də, o klassikaya qədər ki dövr. Klassikaya qədər. Yenə deyirəm, o böyük nəhəng mütəfəkkirlərdə, hamısında, çoxunda o dərin böyük mütəfəkkirlər, ayrı-ayrı elementlər var. Mən onları hamısını araşdırmışam, istifadə edəmişəm, üzə çıxartmışam. Yaxın şərqdə, uzaq şərqdə, Avropada və s. Bu, sonra o klassik, neoklassik, yəni bu dövrləşməyə görə mən bu təklif elədiyim, işlədiyim, bu 10 illiklər boyunca işlədiyim, o post-neoklassik epistemologiya adlandırıram. Hətta o əsas rəhbər silahlandığı təfəkkür tərzini, təfəkkür tipini belə adlandırıram. Bu indi yox, bir faktiki bir 30 il bundan qabaq mən artıq o adı gətirmişdim. Tənqidi sinergetik təfəkkür tipi. Çünki bu metodologiyada bir mühüm dayaq o gedir, o sinergetikanı mən ona görə işlədim. Sinergetikaya gedir, çıxır. Yəni o mürəkkəb sistemlərin
təşkili, fəaliyyəti, özünü ifadəsi, funksionallığı məsələlərindən doğan bir şeylər. Mən təklif elədiyim paradigma da yəni insana xas olunan, insan cəmiyyətinə, mehribançılığa, sevgiyə, yaradıcılığa yol açan fəlsəfədir. Orada ibtidaisindən prosesdə və sonra da belə deyək, o kin küdürətə, təcavüzə, o qabalığa, necə deyim, o haramçılığa, talançılığa, yalançılığa yol verən məqamlar yoxdur. Yəni, həqiqi demokratiyanı, hüquqi dövləti, yəni bu formada, o da necə, nə təri, onu da mən o bacardığım qədər açmışam, vermişəm. Ayrı-ayrı o demək ortaya çıxan problemləri də həll eləməyə çalışmışam. İndi çox istəyərdim ki, sadəcə bu bizdə o bu idarə etmə sistemində, ondan sonra o siyasi sistemdə, iqtisadiyyat sistemində, mədəniyyət sistemində və ümumiyyətlə cəmiyyətin fəaliyyət sahəsində məşğul olan insanlar müraciət eləsin, istifadə eləsinlər. İndi bu yenə deyirəm, bu olunubdur. Kimisə yamsılamaq üçün yox. Düzdür, mən bütün dünya təcrübəsindən istifadə eləmişəm. Sintez şəkildə. O təcrübələri öyrənmişəm. Yaponiyada, Singapurda, Tayvanda, nə bilim, Almaniyada, İngiltərədə. Bütün o islahatlar, modernləşmə, dövlət idarə etmə məsələləri, bunu süzgəçdən keçirmişəm. Ancaq əvvəldən bilmişəm ki, mən o bilgiləri toplayıb, belə deyək, cəbri bir o mərxəcini ortaya qoymaqla o bilgi deyil, o allatmaqdır, Allahın hökmünə qarşı getməkdir, o haramçılıqdır. O bilgi əsasında, o bilgi əsasında mən Azərbaycanın öz spesifikasını müxtəlif belə deyək, ölçülər üzrə öyrənib onu nəzərə almaqla bir yeni bilgi qoymalıyım. Bir də təkrar edin zəhmət olmasa, bugün Azərbaycanı mövcud durumdan, mən Azərbaycanlı durum deyirəm, İstər siyasətində, istər yaşadığı bugünkü ağır, yəni torpaq itkisində, istərsə də əhalinin yaşadığı mövcud durumda. Bax, bu durumdan çıxarmaqdan ötürü xilas edə biləcəyi o fəlsəfənin adını bir də sizdən eşitmək istəyirəm. Konkret o sizin tendensiya ya diskurs deyək ona, ya onun adını, yəni Azərbaycanın həyat tərzinə, Azərbaycanın yaşam tərzinə uyğun olan o fəlsəfənin adı nədir? Bir də izləyicilərimiz üçün maraqlı olar. Mən artıq bəlkə də bir artıq 2-10 illiyə bərabər olar. Bunu post-neoklassik. Post-neoklassik. Düzdür, çoxdan işləyirəm, ancaq bu adı, bu haradasa təxmini bir da bir iki post-neoklassik epistemoloji. Post-neoklassik epistemoloji, post-neoklassik fəlsəfə. Yəni bax bu ümumi ad belədir. Bax adicə bir şey, bilirsiniz mi? İdrak fəlsəfəsi də epistemoloji. Bax adicə mən fikrimi çatdırmaq üçün deyim. Biz görürsüz, məsəl üçün iqtidar deyir, biz islahat aparırıq. Bu tərəf heç bir təhlil vermədən, meyyar, kriteri göstərməmiş, deyir ki, yox bu islahat deyil. Siyasətçi qiymət verirsə, metodologiyadan çıxış eləməlidir. Aydındır. Yəni demək istəyirsiniz ki... Bax, anlayacağım, mən deyim, tutalım. İndi bizdə deyir, kadr girdi. Mən, məsəl üçün, burada təklifim nədir? Bu, merkantil bir, tutalım, kadr seçkisindir. Mən fəlsəfəmdə açdığım, bu, Konfutsiyadan üzü bəri gələ və bir çox görkəmli reformatorlar istifadə edir. O cümlədən Singapurda Li Kuan Yu istifadə edib, mühüm prinsiplərdən biri olubdur. Yəni, istedadı, o intellekt əmsalı yüksək olan insanlar gəlir. Bunun hansı sosial qrupa, hansı regiona, hansı şəhərə, kəndə aid olmasından asılı deyil. Nə də maliyyət, maliyyədən əsas intellektdir. İntellekt, iqəsi yoxla, iqəsindən. Eyni zamanda cəmiyyət bunu vermək üçün bu aşkarlanır. Necə ki, bizdə indi siz təsəvvür, 30 ildir biz müharibə aparırıq, dövlət qururuq, dövlətləşmə həyətə keçiririk, millətləşmə həyətə keçiririk. Biz rayonlarda, olsun, yenə də olsun, mən onu alqışlayıram, evi yoxdur, səs olan, oxuya bilən, məsəl üçün, gedib istedadları axtarıb tapırıq, düzdür.
olsun, yenə də olsun. Ancaq o oxuyanlardan başqa nə qədər riyazi istedadı olan, təşkilatlanma istedadı olan, fəlsəfi istedadı olan, ümumiyyətlə, eqəsi güclü, təbiətin güclü olan insanlar var. 30 il müddətində güya təzə biz dövlət qurur. Bir maraqlanmırıq ki, bu belə insanlar var, biz onları, bilirsiniz mi, axtarmalıyıq, tapmalıyıq. Normal ölkələrdə bununla məşğul olurlar. Həmən, bax, o Singapurda o reformanı aparan insanın prinsipləri çox olub, vaxt yoxdur hamısını danışmağa. Bir prinsip olub. Merkantil prinsip. Düzdür, bu merkantil anlayışını sonra Arendt istifadə edibdi. Sonra da bu Young'da ayrı-ayrı kitablar yazılıb. Hətta bir riyaziyyatçı olub, Gratin, Alexander Gratin. O, mən onun gənc vaxtı, o el oldu ki, talihli gətirdi, onun yaradıcından rast oldum. Onun heyran oldu. Ümumiyyətlə, riyaziyyatda da o böyük baxal şeylər yaradıbdı. Belə həqiqətən, indi bizdə çox yaxşı olar ki, elə riyaziyyatçıların gətirdikləri şeydir. O, təsəvvür, o bir fundamental riyazi bir təfəkkürü hesabına həmən məsələdə də öz xidmətlərini verib. Dediyim odur ki, məsəl üçün, acı bu prinsip. İndi tutalım, mən meyyar şeyləyəndə görürüm kadr islahatını. Baxıram ki, bu prinsip ödənilir, ödənilmir. Görürüm ki, ödənilmir. Demək, qarşıda hansı fəsadlar gözləyə bilər? Bilirsiniz mi? Hansı fəsadlar labuddur? Gənc olmalıdır. Mən ümumiyyətlə... Yəni, özür olaraq doğru düzgün seçilməyib. Bəli, yəni, sistem olaraq. Yəni, siyasətçilər hətta öz düşərgələrində, yaxud rəqib düşərgədə nəyisə qiymətləndirmək üçün platformaları koordinat başlanğıcda, koordinat müstəviləri yoxdur dəyərləndirmək üçün. Aydındır. Deyilsinlər ki, məsəl üçün, bu prinsip demokratiya üçün, hüquq dövlət üçün bu prinsip yararlıdır. Bu bir yana çıxarda bilər. Və Singapurda ona görə bir müddətdən sonra... Bir də Yaponiyanın uğurlu təcrübəsi var. Yaponiyanda Sibusav Eci, gör, Lik Kuan Yunan qabaq bu eləyibdir. Bu adamın gör, dahiliyi burada olubdur ki, bu 13 yaşından gedib Avropaya, orada fikir verib, o mütəfəkkirlər oxuyub, orada gedən işlərə nəzər yetirib. O başa düşübdür ki, yamsılamaqla yeni Yaponiya yaratmaq olmaz. Bu məğzi, mənanı başa düşübdür. Orada Max Weber'in ortaya qoyduğunu, o məntiqi başa düşübdür. Gəlib dizini yerə qoyub, baxmayaraq ki, bunun çörəyə, pula ehtiyacı olmayıb. Bunun özü promışlınik olubdur, kampaniyalar olubdur, belə deyək, qazanan pulu olan adam olub. Bu, o işlə paralel dizini yerə qoyubdur. Yapon üçün, Yapon spesifikalı nəzəriyə yaradıbdır. Çox maraqlı. Konfutsian kapitalizmin banisi o sayılır. Onu yaradıbdır, imperator o Meizi gələndə cavan adam olubdur. Bəli, Meizi. O, bu Meizi, o adı ona o parlaq ışıqlı belə adam adı buna ona görə verir. Bu imperator gələndə görürdü ki, Yaponiyada modernizasiya, yeniləşmə ehtiyacı var. Əlini atıb görürdü ki, cavan adaymış, oxuyurmuş, fikir vermiş, görür ki, belə bir nəzəriyyə var. Bunun özünü də dəvət eləyib, bu Sibusavetçinin nəzəriyyəsindən də istifadə olunubdur. Qısa müddətdə Yaponiya ilə bir uğur əldə eləyibdir ki, hətta deyirlər, Rusiya 1904-5-ci ildə məğlub oldu Yaponiya. Onun da kökündə həmən islahat durur. Əbləsən müəllim, verilişimizin sonuna gəlib çatdıq. Mən hər zaman bu misalı çəkirəm. Bir o fransız psixoloqu var, Michel Foucault, siz daha yaxşı tanıyırsınız. Michel Foucault deyir ki, hər cəmiyyətdə dənliyi təyin edən hakimiyyətlərdir. Müxtəlif misallar da çəkdiniz. Məsələn, Yaponiya təcrübəsində də görür ki, imperatorun özü maraqlı olub ölkəsində yeniliyə, ölkəsində yeni fəlsəfi cəryanın formalaşmasına, yeni düşüncənin formalaşmasına. Hələ Amerikanın özündə də, əgər Amerikanın seçilmiş prezidentləri şərait yaratmasaydılar, Amerikada yeni fəlsəfi cəryan formalaşa bilməzdi. Bugün Azərbaycan cəmiyyətində görünən budur ki, hakimiyyət yeni fəlsəfi düşüncəyə, ümumiyyətlə fəlsəfi düşüncənin formalaşmasına maraqlı deyil və Əbləsən müəllimin də qaldırdığı
həyəcan siqnalı bundan ibarətdir ki, yeni qüvvələr heç olmasa bu fəlsəfi düşüncələrə müraciət etsinlər. Elə mi mən anladım sizin fikrinizi? Yəni, mövcud hakimiyyət əgər bundan imtina edirsə də, hakimiyyətə iddialı olan yeni qüvvələr bu məsələyə müraciət etsinlər. Biz o, mən o işlədiyim, o təqdim elədiyim fəlsəfiyə rəzidir. Mən bərbaşdan o böyük insan qruplarının iqtidarda ya müxalifəti onlarının o iradəsinə hökum verə bilmərəm. Aha. İstəyirlər ya istəmirlər. Cəmiyyət istəyirsə, tam, sözdə tamdan gedir. Orada da, mən dəqiq bilirəm ki, məsəl üçün, hakimiyyət eşalonunda çox hazırlıqlı, qabiliyyətli insanlar var ki, həqiqətən də səmimi qaydada o yeniləşmək istəyir. Dəfələr olub, mən məsəl üçün, hansı məqələm çıxır, yazım çıxır, zənglər olubdur. İndi ad demirəm, yaxşı da deyil, heç ehtiyac da yox. Yəni, çox gözəl qarşılayırlar. Yəni, ehtiyac var. İstər bu iqtidar bütün qollarında. Məsəl üçün, parlamentdə mən bilirəm ki, kifayət qədər hazırlıqlı adamlar var. Onlar daha çox, bilsiz, danışırlar, eləyirlər. Biraz adam bilir də, məsəl üçün, rəylərini, fikirlər. Hazırlıqlı, mən O birincisi, bilsiz, o yeki xanalıq çıxar, mən üzdən tutma hamını, deyim, sən bu yarayır, bu yaramır, bu istəyir, bu istəmir, ümumiyyətlə, şu, mən təqdim elədiyim fəlsəfəyə yadır. İkincisi də, haqq ədalət naminə, məsəl üçün, istəyi olan və qabiliyyəti olan adamlar çoxdur. İndi bizdə, bilsiz, parlamenti gecə-gündüz tənqid edir, orada çox hazırlıqlı insanlar var. Həqiqi mənədə belə özlə... Ya, parlamenti insanlara görə... tənqid etmirlər, Əbdəsən. Parlamentin seçilmə mexanizminə görə tənqid edirlər. Bilsiniz, məni o, açıq deyim, o cəmiyyət elə bir duruma gəlib salınıbdır ki, o paradigma olmayandan sonra, o cəmiyyətə yedilməndən sonra, o kütlələ kimi seçəcək. Mən bir dəvə açıq yazmışdım. Yəni, ortada fəaliyyət praksiologiyası, o praksiologiya olmadan, marifləndirmədən, bu cəmiyyət hazır olmadan yetişməmiş adam nə ki seçəcəkdir. Elə bir, bəlkə də belə hələ, yəni mən formal yanaşmıram, formal məsələni qoyuram. Mahiyyət üzrə yararlı insanlar elə parlamentdə çoxdur. Ondan sonra ayrı-ayrı nazirliklərdə hazırlıqlı insanlar var. Prezident aparatının özündə var. Yəni, bunlar hamısından biz həni demokratiya qurmaq istəyiriksə, son nəticədə insan kimi yaşamaq istəyiriksə, hamının işıqlı, iştirak, belə deyək, niyyətinə, qabiliyyətinə imkan verməliyik. İnsanlar iştirak eləməlidir. Bilirsinizmi, yalnız təqsib etməklə, belə vurub ortadan çıxartmaqla və s. bu düzgün deyil. Mən ümumiyyətlə sözünüz indi yox, Rüfət müəllim. Mən lap əvvəldə, yəni hələ orta məktəbdə oxuyanda, mən o sosialist yarışı keçirdilər. Mən onu hələ şagird olaraq qəbul eləmirdim, açığı. Ən çox məndə protest, baxmayaraq ki, mən məktəbdə ən güclü oxuyanlardan olmuşam belə sözündüzü. Hətta elə o səbəbə də məktəbin... Gəynər Kamsamol fəalıdır olmuşam. Məktəbin Kamsamol təşkilatına rəhbəri ilə... Mənə bütün vəzifələri sözündüzü elə bir növ, belə də zorla boynuma qoblar. Ancaq mən qəbul eləmirdim. Niyə görə? Onu mən düzgün saymırdım. Uşaq vaxtından birincisi, tutalım biri, ikisi, haradasa, hansısa formada təsadüfdən də olur. Qabağa çıxı, o birisilər psixoloji travmalıdır. İkincisi, insanlarda hələ böyük bir əziyyət, zəhmət çəkmədən belə, insanlarda belə bir psixologiya formalaşdırır ki, mən mahiyyətə qulluğa yox, hissəciyə qulluğa öyrədirlər. Bilsin, insan düşünür ki, mən tələb olaraq onu mütləq şey eləməliyim. O demir ki, o mənlə yaxşı olsun. Məsəl üçün, normal ölkədə, siyasi, İngiltərədə, Amerikada siyasətçi tapa bilməzsiniz ki, bu hətta rəqib düşərgədə fikirərsin ki, o siyasətçi günbəgün səhv buraxsın. Niyə görə? Çünki bilir ki, bu son nəticədə bunun ölkəsini ziyan vurur. Söhbət ondan gedir. Yaponiyada, elə kampaniya yoxdur ki, orada əməkdaş, gecə gündüz fikrini ona yönəlsin ki, bu mənim yandakı yoldaşlar iş görə bilməsinlər, səhvlər buraxsın. Əksinə, itirən tam olacaq. Bəli, bəli, bu hamı maraqlıdır ki,
əməkdaş maraqlıdır ki, o da yaxşı iş görsün, nəticə ortaya qoysun. Ona görə Yaponiyada elə belə küçədən tutmaq kampaniya adam götürmürlər. Bu, hər bir spesifika, o kampaniyanın ideologiyası, onun fəaliyyət praksiyalı, fəaliyyət fəlsəfəsi aşılanır, onu yoxlayırlar. Müəyyən testdən keçir, o baxır hansı iş görəcək. Yəni, əvvəldən insanları, belə deyək, biz 30 ildə Sovet hökuməti dağılıb, yenə sosializm yarışını. Bax, baxın, hətta bir düşərgədə, belə deyək də, iqtidar qoyduq qırağa, müxalifət düşərgəsində, güya da bir düşərgədir. Gecə gündüz bir-birini qırarlar. Yəni, bu insanlar şaş-baş qalır ki, bunlar bir-birini qırırlar. Bu, heç bir-birinin önə keçməsini, bir-birinə hörmət qoymağı. Bu, özə hörmət, saygı, sünü olmamalıdır. Bə. Biz siyasətdə, idarə etmədə o yalan, sünü, o riyakarlıq məqamlarından uzaqlaşmalı, səmimi olaraq bir-birimizin daha yaxşı olmasını, bir-birimizi bir kömək eləmək, bunları qəbul eləməliyik, bunu təlqin eləməliyik, bunu aşılamalıyıq. Çox təşəkkürlər, Əbləsən müəllim. Əziz izləyicilər, biz təxminən 45 dəqiqə, bəlkə biraz da artıq, hörmətli professorumuz, fəlsəfə elmləri doktor Əbləsən müəllimlə fəlsəfə söhbətləri etdik. Ağır mövzudur, amma mənim bu söhbətlərin məğzindən, bu söhbətlərin sonucu olaraq bir nəticəyə gəldim. Çox maraqlı bir məqama işarə etdi hörmətli professor ki, Yaponiyada heç zaman hətta şirkətə belə təsadüfi adamları seçməzlər. Bugün Azərbaycan toplumu olaraq da biz təsadüfi adamların yönətimdə, idarə etmədə olmalarının əleyhiniyik. Necə ki, biz ötən parlament seçkilərində bayaqları təkrar etmək istəyirəm, təsadüfi adamların da seçilməsinə şahid olduq. Bax, bu dövlətçilik düşüncəsinə, dövlətdə fəlsəfənin formalaşmasına mani olan cəhətlərdən biridir. Buna da son nəticədə qərarı hakimiyyətlər verir. Hə, təbii ki, hakimiyyətə iddialı olan tərəflər də, yəni siyasi partiyalarda, siyasi aktivlər də, figurantlar da bu məsələdə, yəni fəlsəfi düşüncədə bilikli olmalılar ki, gələcəkdə həmin səhvləri təkrar etməsinlər. Mən təkrar olaraq Əbləsən müəllimə təşəkkür edirəm. Çox sağ olun. Və düşünürəm ki, Azərbaycan 1918-ci ildə Şərqin ilk demokratik cümhuriyyətini yaratdı, düşüncə ilə yaratdı. Fəlsəfə ilə yaratdı. Verilişimizin əvvəlində də dedim, Məhəmməd Əmin Rəsulzadənin milli təsanüd və solidarizm deməli, nəzəriyyələri o yola ışıq tutan nəzəriyyələrdir. Mən düşünürəm ki, bugün də yolumuza ışıq tutan həmin nəzəriyyələrə ehtiyacı var və düşünürəm ki, Azərbaycan belə davam eləməyəcək. Gözəl, parlaq və düşüncəyə malik Azərbaycan diləyi ilə bugünkü verilişimizi sona çatdırırıq. Sağ olun, sağ olun. Sağ olun. Təşəkkürlər, professor. Təşəkkür edirəm, sağ olun.